1979 sayılı tam orta məktəbin 4 as sinif şagirdi Göyüzadəyəm. Mən Əmir Əvzadə əsəri olan Çin Toyuq əsərini öyrənmişəm. Əsas obrazlar isə Çin Toyuq və Ördək balalardır. Digər obrazlar nənə və oğlandır. Qısa məzmun, Çin Toyuq üçün idi ki, kürt düşmüşdü. Ancaq onun altına qoymağa heç toyuq yumurtası yox idi. Ona görə də nənəm qonşudan 15 dənə ördək yumurtası aldı ki, Çin Toyuğun altına qoysun. Sonra öz-özünə düşündü, onsuz da bizim heç ördəyimiz də yoxdur. Xeyli vaxt keçdi. Birdən mən gördüm ki, Çin Toyuq və yanında bala ördəklər həyətdə gəzişirdilər. Bir gün mən həyətdə maraqlı bir kitab oxuyurdum. Birdən gördüm ki, ördək balalar cərgə ilə düzülüb suya atılırdılar. Bunu görən Çin Toyuq həyəcanlanıb özünü suya atdı və onların ortasına düşüb boğuldu. Mən Çin Toyuğu boğulduğunu görüb özümü paltarlı suya atdım və Çin Toyuğu götürüb sahilə çıxartdım. Bayaqdan atan ürəyi indi isə zəifləmişdi. Ördək balaların heç vecində də deyildi. Mən bundan bu nəticəyə gəldim ki, ana öz balaları üçün özünü vəda etdi. Əsas məqsəd isə, əgər nənə ördək yumurtası qoymasaydı Çin Toyuğun altına, bu hadisə baş verməzdi. Bu mövzuya aid atalar sözləri. Toyuq bir içə, bir göyə baxar. Toyuq yumurtalarını görə qaqqıldar. Toyuğun uçuşu zibilliyə qədər olar.